Sülh və regional təhlükəsizlik Brüsseldə, Parisdə, Vaşinqtonda və ya hansısa başqa yerdə deyil, regiondadır. Bunu prezidentin köməkçisi Həkmət Haciyev Brüsseldə jurnalistlərə açıqlamasında bildirib. Biz ədalətə, bir-birinin ərazi bütövlüyü və suverenliyini tanımağa, bütün ərazi iddialarına son verməyə əsaslanan yeni regional təhlükəsizlik arxitekturası inşa etmək istəyirik, deyən Həkmət Haciyev onda vurğulayıb ki, Avropa parlamentinin bəzi üzvləri Azərbaycan qarşı Azərbaycan fobiya və ya İslamofobiyaya malikdir. Prezidentin köməkçisi qeyd edib ki, Azərbaycan indi Ermənistanla sülh və normallaşma əlaqələrini prioritet götürür. Ermənistan pozitiv və yaxşı niyyət nümayiş etdirməlidir. Rəsmi Bakı yenilənmiş 5-ci sülh sazişini Ermənistana təqdim etsə də, onlar 2 aydır ki, reaksiya vermirlər. Hikmət Hacıyev Fransa kimi bəzi Avropa ittifaqı ölkələrinin Ermənistanı hərbiləşdirmə proqramına başladığını deyib. Onda diqqətə çatdırıb ki, biz ardıcıl olaraq Fransa da daxil olmaqla üzv ölkələrə Azərbaycan ərazisində separatçılığı dəstəkləməmək, Erməni revanşizmini və ya regionumuzda geosiyasi oyunları təşvik etməməklə bağlı xəbərdarlıq etmişik.